Salam, hər vaxtınız xeyir olsun. Küləkli bir havadan hər birinizi salamlayıram. Necəsiniz? Nə var, nə yox? Qızlar, inşallah yaxşısınız. İnanırsınız ki ya, dünənləri o qədər iş görmüşəm, yerimdən güclə durmuşam da, uyanmışam. Bütün bədənim ağrıyır. Deməli, otaqların bütün pəncərələrini, pərdələrini silmişəm, yumuşam. Bir dənə qalıb qonaq otağının pərdəsini. Onu da bu günləri eləyəcəm. Mebellərin üstünü silmişəm, polları qəşəngcə silmişəm. Hər bir şeydə ayaqqabıları yumuşam, qoymuşam, qurusun. Amma ucu quruyublar. Xalça da var idi, ağ xalça, onu da yumuşam. Quşları çıxartmışam bura. Neyinirsiniz, necəsiz qızlar? İnşallah yaxşı olasınız. Göz pəncərəm qəşəng parıldayır. Qapıları silmişəm, sürtmüşəm, amma yuxarıya bir şey eləyə bilmədim də. Uca halım olmadı, çıxım pəncərə stulun üstünə. İndi ona da dəfə çıxarım, boyum da çatmır. Boyum da çatmır. Həm stulun üstünə də çıxanda boyum çatmır ha. İş orasındadır. Onu gərək qəşəng sürtəm. Şvabraya da bağlasam, o qəşəng sürtülməyəcək də, sürtə bilməyəcəm. Gərək əlin gücü başqadır, şvabrayla gücü başqadır da. İndi səhər durmuşuq, səhər deyilmişik, birin yarısıdır. Hələ yemək yeməmişəm, nəsə silirəm ki, mədəm ağrımaq istəyir. Aladuşki eləmək istəyirəm, gedək aladuşki eləyək. Bu gül çox qəşəngdir, dəhşət qəşəngdir. Bilməm, mənim başım çıxmır. Bunun bığları, gülün bığları niyə belə bu boyda uzanır? Biraz balaca olsalar, laf belə geçən görsənərlər də. Belə gedək çörəyin xəmirini şeyləmişəm, siz deyin. Hazırlamışam, buranın pəncərəsini də silmişəm. Pərdəsini də biraz yudum, asmışam. İndi gəlin düzəldək. Aladuşki. Aladuşkidə, adi aladuşkiyə 2 dənə yumurta vururam. Birinci bunu yumurtanı pesokla qarışdıracağım. Yəni, pesokun da ki şirinisini özünüz istəyirsiniz. Necə istəyirsiniz, elə də təyin edin. Dəqiq. Mən gözü yarım tökəcəm. Şirinisi çox elə də olmasın.
Çıxdıq qızlar. Hava o qədər qəşəngdir. Axşam saat 7 işdir. Çıxdıq. Nəzdən gəzək. Biraz eynimiz açılsın, sonra da gedərik parka oturarıq. Qızlar, gəldim artıq evə. Elə bil ki, bir-iki dənə qazanım var. Onları indi yumalıyam. Buralar təmizdir. Bir dənə unu boşaltmalıyam. Elə biraz getdik, gəzdik. Hava o qədər qəşəngdir, o qədər qəşəngdir. Nəzrin artıq beyni, belə deyim də, beyni dolub da, əməlli başlı. Deyir ki, uca dayana bilmir də. Psixoloji olaraq elə bil ki, beyni elə bil ki, şişib uşağın. Dedim ki, elə gedək biraz fırlanaq, elə qardaşım qızıyla da görüşdük. Deyirəm, ay qızlar, uşaqlar necə də böyüyürlər. Bir 20 il bundan qabaq balacaydı, qucağımda oynadırdım, uşaq idi. İndi işdən gəlib, 20 yaşı var, işdən gəlib. Deyir ki, sənə nəzinə çönüb, deyir ki, nəzin sənin üçün şey gətirmişəm, abur-cubur alıb. Necə böyüdülər, hansı ara bunlar böyüdülər. Yəni, bacısı üçün abur-cubur alıb gətirir. Allah onun bibisi, onun balaca ürəyini yesin. Allah hamının bəxtini gözəl eləsin. Bizim qızlar da onların içində. Elə bir dənə bunu doldurum. Çözəklik deyəndə ki, otaqları yığışdırmışam. Rahat olmuşam. Artıq ürək rahatlığı ilə mən bağa gedə bilərəm. Bir dənə qalıb 3 dənə balaca canlıq kurtkalar qalıb. Onları yumalıyam. Bir də qonaq otağın pərdəsini yumalıyam. Başqa hər bir şey eləmişəm. İndi beləncə də ki, inanırsınız mənə, hər gün onsuz toz var. Yenə sabahları duraram, plisoslayaram, polları silərəm, mebellərin üstünü silərəm. Belə də artıq dərindən işlərini görmüşəm. Onsuz da buradan çıxanda yenə düzdür, kuxanın pəncərəsini açıq saxlayıram buradan çıxanda ki, baxmayın, bağlı olanda ya da ki, bizim otağın pəncərələrini açaram, uşaqların otağın pəncərəsini belə forçikasını açıq saxlayaram ki, otaqda şey getsin, ventilyasiya getsin də. Sözüm nə deyirdim? Nə deyəcəkdim? Yadımdan çıxdı. Uşaqlar nə ara böyüdülər, necə böyüdülər, maşallah. Elə adicə elə bizim qonşularımız da burada necə oğluma baxırlar, deyirlər ki, dünənləri balaca bu boyda uşağı idi. Artıq maşallah hündür, yekəpər. Yekəpər deyil, hündürdür, amma arıq uşaqdır. Keçən il oğlumla getmişik. Hara getmişdik, poliklinikaya getmişdik. Orada deməli həkim mənə baxır, elə bilir ki, mən onun bacısıyam, oğlumun bacısıyam. Oğlum çönüb mənə mama deyəndə həkim mənə deyir ki, mən də deyirəm, elə bilirəm ki, bacısısınız, sən də mamasısınız. Deyirəm, yox. Elə bacı kimi bir şeyəm, çünki
Çox elə də şey deyiləm də, üstüm bütün olğun oldu ki, onları çox elə də belə sıxmıram da, yəni biraz dost, mən onlardan biraz dost kimi. Fikrim o qədər dağılmışdı ki, bir dənə sözü bir normal ortaya qoyub cümləni deyə bilmirəm. Bilmirəm, nədənsə son zamanlarda vahşi məndə fikrim dağılıbdır, normal cümlə qura bilmirəm. Belə. Buranı da görsünüz, nə qəşəng təmizləmişəm. Hər yeri, şüşələrinə kimi, pəncərəyə kimi, hər bir şeyi silmişəm. Bir dənə bayaqları oturmuşdum. Bir dənə buranı, divanın üstünü, örtünü düzəltmək lazımdır. Hər yerin tərtəmiz eləmişəm. Bir dənə qalıb bu pərdə. Pərdəni də bir dənə vaxt eləyim, onu da oradan çıxardım. Yuyum. Yenə də asarım yerinə. Zərlər də ki, elə çıxartmamışam, qalıb elə göydə. Belə. İstəyirəm qızlar, burada sizinlə mən sağollaşım. Gəlin sizi belə gülləri belə çəkim. Sağollaşım sizinlə. Çünki mənim izləyicilərim gülə bənzərdilər. Hər birinizi öpürəm qızlar. Çox sağ olun ki, izləyirsiniz, dəstək olursunuz. Allah hər birinizdən qat-qat, min qat razı olsun. Öpürəm sizi, özünüzə yaxşı baxın, özünüzdə müğayət olun. İnşallah gələn videolarda görüşmək ümidi ilə. Öpürəm sizi, sağ olun, hələlik.